Sağ verirsin Allah cevap verir. Siz aksiyaya gelmişsiniz. Heç bir aksiyaya gelmedim. Ben heç bir aksiyaya tanımıram. Ne müsabakçıyım, ne partiyaçıyım. Heç kimsə de döyürüm. Azərbaycan Respublikasının vətəndaşıyım. Düzdür, bəli. Öz qanunu məclisində yaşaya bilmirəm. İndi də Daxili İşlər Nazirliyinə gəlirəm. Dəli yerinə qoyurlar vətəndaşı. Nə İlham Əliyevi sayırlar, nə administrasiyanı sayırlar, nə Mehriban xanımı sayırlar. Fadilə Şərifin qəbuluna bir doya burada. Nə qədər bir vətəndaş öz qanunu mənzilində çirəkçək əxlaqsız qadın tərəfindən hücuma məruz qalar. Bıçaqlı saldırıdan puş olurdu qapıda. Bütün ictimaiyyət bilir. Ha? Mən müsavatçıyım, mən sizə sual verirəm. Heç tanımıram mən müxalifəti. Ha? Daxili İşlər Nazirliyi göndərir ona, o göndərir bunu, bu göndərir ona. Biz nə üçün qanunu mənzilində yaşaya bilməmək? Mən nə üçün, nə üçün mən? Nə üçün? Bir çirəkçək qadın kimdir orada? Müqabiləsiz, qeydiyyatsız. Nə üçün mən 2 il yarımda, mən 102, dünyanın hansı ölkəsində 102-yə 1 il yarımda zəhv vurulur. Heç bir dünyada belə şey yoxdur. İndi deyirəm, siz də dinləyin. Bəli, siz də dinləyin indi. Heç bir müxalifətçi deyiləm. Azərbaycan Respublikasının vətəndaşıyam. İlham Əliyev 2018-ci ildə məktublarım, telegramım, Mehriban xanıma. Fadilə Şərifin 3 dəfə qəbulunda olmuşam. Saymır administrasiyanı heç kimsə. Prezident heç kimsə saymır. Mehriban xanımı heç kimsə saymır. Hansı rayondan gəlmişsin? Aşırı rayonundan gəlmişəm. Hansı kəndindən? Xırdalandan gəlmişəm. Kətdən deyiləm. Xırdalandan. Heç kimsə saymır prezidenti. Heç kimsə saymır Azərbaycan Respublikasını. Niyə? Niyə saymır? Saymırlar da saysalar mən bu küçələrdə yollarda qalaram. Qalaram mən. 1 il yarımdır mən administrasiya, 1 il yarımdır mən Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəhv vururlar. Orada bütün xanımlar da mənim dərdimi bilir. Öz qanun mənzilini yaşaya bilmirəm. Nə qədər olar ictimai xuliqanlıq, nə qədər olar səsküy. Küçü dedi bir yana, bax yığılıqla səsküy saymaq olmaz. Amma o binada, amma orada, gecə gündüz orada biyabırçılıqdır səsküy. İctimai yer deyil bəs olar, ha? Orada səsküy olar, küçədə olmaz. Sual verirəm siz media işçilərində. Bəzi səhv deyirəm mən. Başımı boynu açan mənə apşır olan polis şöbəsidir. Adi bir işin xidmətində siyasi oyunlar. Uyaqla bir məcəlidir. Bizi metroya niyə bıraxmırsınız? Niyə bıraxmırsınız bizi metroya? Keçin, keçin, yol boşaldın, keçin, yol boşaldın. Keçin, yol boşaldın. Yavaş. Yapalım, yıkalım.
Aksakal, kes o tərəfdən. Ya bak şimdi bunlar. Koyanlara gidelim. Ne yapalım? Ne yapalım? Ne yapalım? Aman Allah. Dur. Siz de bana böyle tek sende niye ki geçmeyeyim? Ben jurnalistim. Ben daha daha boya dinlerim. Her gün ecnebiler çekin şapara icazı verir. Kesin oradan kırahtan çekin. Çek kırağı. Kaçın dağılır. Kes beni. Siz eşit misiniz? Hangi kırahtan? Kesin orada kırahtan. Rahat çekin. Geçin orada kraftan yukarmasan abi. Geçin orada kraftan. Geçin yol kesmeyin. Ama yol kesmeyin burada. Geçin orada dur. Geçin orada sana haberin var mı? Thank you.
Hadi gelin. Gelin buraya. Səkinin, bir qrafa, səkinin bir qrafda, səkinin bir qrafda. Qan nə qədər zülməli? Ha, bir işlərə nə iş var, yazılmayın bu qadar. Geçsin qalqın yuxuda. Zülməli səkinin.